Hoş gördük əziz abituriyentlər və 9-cu sinif şagirdləri. Bugün sizin üçün 9-cu sinif ikinci sınavının izahını verəcəm. Sualları ilk öncə işləyib yoxlaya bilərsiniz. Yəni bu şəkildə videonu dayandırıb suallar işlədikdən sonra izahla bir yerdə yoxlasanız daha yaxşı olar. Həm də özünüzü sınamış olarsınız. Suallara diqqətlə baxın. On dördüncü sualdan 19-cu suala qədər. Yirminci sualdan 25-ci suala qədər baxsız. Və 26-30-cu suala qədər. Yəqin ki, hər birinizi yaxşı görə bilirsiniz. Sualları işlədikdən sonra testin izahına baxaraq yoxlaya bilərsiniz. Baxaq, birinci sualda modal feillər soruşur. Ona görə burada baxırıq ki, to var deyə tuzuzlara çıxırıq. Kultu ilə işlənməz, kənddə, masada işlənməz, bunlar to ilə. İrdiqal B və C variantı, tumora görə villar uyğun gəlir. Amma B variantında have varsa burada, üçüncü feil olmalıdır deyə, burada yəni to olmamalıdır deyə cavabımız qalır C variantı. İkinci sualda sifəti soruşur. E və var üstünlük dərəcəsidir. Z də həmçinin üstünlük dərəcəsində olduğunu göstərir. A variantı müqayisədə çıxırıq. B və C variantı kökündən dəyişən sifətlər də bu şəkildə dəyişməz deyə çıxırıq. Y variantı müqayisədə deyə çıxırıq. Cavabımız qalır D variantı. Üçüncü sualda mənaya baxmalıyıq. Deyir ki, şəxsdir. Yəni eşitməyən insan kim olur? Kar, o da ki, B variantı. Dördüncü sualda səhv variantı deyir seç. Yəni, burada uzlaşmaya baxmalıyıq. Baxıraq ki, six ilə people uzlaşır, cəmə-cəm. Həmçinin B variantı da uzlaşır. C variantı if you-dan sonra pens gəlb düzdür. D variantında baxsaq ki, to cəmdir, amma pis təkdir deyə olmaz. Yəni, pisis olmalıydı. Y variantında siri cəmdir, dakniks cəmdir. Yəni, uzlaşır. Demək, burada uzlaşmayan D variantı. Həmçinin ofdan əvvələ baxmalıyıq uzlaşmada. Yəni, düzgün uzlaşdırmaq üçün. Daha sonra 5-ci suala baxaq. 5-ci sualda deyir ki, burada huz veribdir. Huz burada şuz cəm olduğuna görə biz bunu yəni cəmlə götürməyə baxsaq ki, A variantı tək xəbərdir, D variantı da tək xəbərdir, həmçinin Y variantı da du götürə bilməli, çünki burada feil yoxdur deyə çıxırıq. Cavabımız qalır C variantı. Çünki şuz cəm olduğuna görə baxırıq. Yəni burada beautiful-a baxmırıq. Həmçin, burada zes gördüyümüzə görə buna bu şəkildə də tapa bilərik. Zesdə cəm isimlərin işlənir. 6-cı sualda sözünüdür. Burada da sözünü əzbər bilməlisiniz. Fonddan sonra of gəlməlidir deyə B variantımız düzdür. 7-ci sualda məhçul soruşur. Məhçulda yerlərini dəyişməliyik müftədənin tamamlığın. Burada müftədəmiz Z idi. Ona görə variantlardan çıxartmalıyıq müftədəni. Çünki niyə? Yəni yeri dəyişməlidir. Y variantında çıxırıq. Daha sonra xəbərimiz keçmiş olduğuna görə was verb ilə düzəlməlidir. C variantında da been ilə işlənməz. Daha sonra burada tamamımız me olduğuna görə keçib əvvələ I olubdur. A və D variantının arasında qalaraq. İndi fərqə baxaq. A və D variantının fərqi bundadır ki, burada them işlənib, amma by ilə işlənməyibdir deyə səhvdir. Passive voice-də, yəni məhçul növdə tamamlıq olarsa qarşısında by olmalıdır. Bu şəkildə işləməlisiniz. Sonra 8-ci sual. 8-ci sual düzgün variantı soruşur. Burada necə edə bilərik? Demək, baxıraq ki, cümləmiz tək question-də inkar da bu tərəfdə. Bu tərəfdə də təsdiq olmalıdır. Ona görə inkarlı variantlardan çıxırıq. B variantı çıxır, həmçinin D variantı da çıxır. Və burada xəbərimiz keçmiş zaman olduğuna görə biz burada did-dən onu köməksiz düzəltmək A variantıdır. Həmçinin belə də tapa bilərsiniz. Yəni cümlədə görürük ki, C variantında were yoxdur, was were yoxdur deyə buna çıxırıq. Həmçinin have has də yoxdur deyə E variantında çıxsaq, yəni bu şəkildə də daha rahat tapa bilərsiniz. 9-cu sualda baxırıq ki, əvəzlik tapmalıyıq. This gloves cəm olduğuna görə
Bunun əvəzi Zeydi. Ümumiyyətlə, bütün cəm isimlərin əvəzi Zeydi. Burada Z isə baxmırıq. Əsas qılavasına söhbət gedir. Cəm isim olduğuna görə biz burada əvəzi Z-yi götürməliyik. Şəxs əvəzi Z-di. Ona görə də cavabımız bir dənə C variantı qalır. Digər variantlar təkdir. Həmçinin istidən sonra mütləq isim işlənməlidir. Burada da yerlikdən söhbət getmir. Y variantı həmçinin çıxırıq. Place-də burada cəm olduğuna görə onun da əvəzi Z-midir. Ümumiyyətlə, bütün dediyim kimi cəm isimlərin canlı və ya cansız hər birinə əvəzi Z, yəni şəxsə görə də, yəni işləməyə görə də Z ola bilər. Yəni bu şəkildə götürməlisiniz cavabımız C variantı. 10-cu sualda zamanda. Baxıraq ki, burada gələcək sadə zaman var. Həmçinin bağlayıcıdan sonra ya keçmiş ya da indiki sadə zaman götürməlisiniz. Ona görə variantlardan A, B variantdan çıxır. Çünki gələcək sadə zamandır. Yerdə qalsaydı Y variantı. Burada necə deyirik? Əgər burada it var deyə, üçün şəxsi deyə don't rain götürə bilmərik. İndi təsdiq və inkar qalanına tərcüməyə baxmalıyıq. Deyir ki, mənim babam sahədə çalışacaq, əgər yağış yağmasa. Yəni, Y variantı mənana bu uyğun gəlir. 11-ci sualda, endən buftan sonra xəbərimiz cəm olmalıdır. Yəni, izi, buzu çıxmalıyıq. Cavabımız qaldı 3, 4, yəni D variantı. 12-ci sualda uzlaşmadır. Zes cəmli, water tək dediyi olmaz, uzlaşmayıb, bir variantlardan çıxırıq daha sonra. İkincidə, z tək dediyi olar, cəmli deyə bunda çıxırıq, uzlaşma yoxdur. Cavabımız qalır 3, 4, 5, yenə yoxlamaq lazımdır. Zis tək dediyi, buq tək dediyi düzdür. Dördüncü sual soyad deyil, yəni bu bəzi dedik ki, yer kürəsidir, aydı, günəşdir, bunlar pasırıb, S də düzəlməlidir deyə. Dördüncü sual düzdür. Beşinci sualda, yəni, elə bir fərq yoxdur. Yəni, normal cümlədir. Buna görə cavabımız qalır 3, 4, 5. 13-cü sual sifətin istisna qaydalarından da. Yəni, bunu bir necə edirik? Hər iki tərəfdə görür ki, isim var və heç bir göstərici yoxdur. Bu zaman biz hər iki tərəfdə müqayisə götürürük, amma Z artiklindən. Yəni, bu mənalə belə çıxır. Deyir, nə qədər, məsəl üçün, deyir ki, bilik gücdür, nə qədər çox insan bilirsə, o qədər daha böyük gücü olur. Yəni, bir variantı. Nə qədər, bir o qədər mənası gəlir bunlarda. 14-cü sual kəmiyyətlərdir, yəni kvantiyyəs bölməsidir. Burada bax ki, what uncountable-dır deyə biz burada cəmləri çıxmalıq ilk öncə. Həmçinin ikinci tərəfdə də, burada da elotun of yoxdur, bir variantdan çıxırıq. İkinci tərəfdə də cəm isim yoxdur deyə few-nu çıxırıq. Yəni cümlənin sonunda few gəlməz bu şəkildə. Yerdə qalır, ümumiyyətlə, ikisi də uyğun gəlir. Bunu necə tapırıq? Batı görəndə ümumiyyətlə, yadınıza saxlayın ki, bir tərəf təsdiq, bir tərəf inkar olur, yəni təzad olur. Burada da little-dan few demişdik, yoxa bərabərdir, inkarlıq mənası var, amma much çoxdur. Yəni təzad olan burada A variantıdır. 15-ci suala baxaq. 15-ci sual hansı qaydada zamanlar? Ümumiyyətlə, əmr olan cümlə davamlı zaman olmalıdır, yəni indiki davamlı zaman olmalıdır. Burada da C və D variantı qalır. One of one-da xəbərimiz tək olduğuna görə cavabımız D variantıdır. 16-cı sual modal feilləri soruşur. Birinci sualda həzdən sonra to yoxdur deyə bu modal sayılmaz. Biri variantlardan çıxır, çünki modal deyil. Daha sonra ikinci sualı saxlayırıq, had to ilə verifdir. Üçüncü sualda have-dən sonra isim gələrsə yenə bu modal feil sayılmaz. Üçü də variantlardan çıxsa cavabımız qalır A variantı, yəni 2-4. 7-ci sualda söz önüdür. Good-dan sonra bilir ki, good-at olmalı, o da bir variantıdır. 7-ci sualda, baxıraq ki, cümlədə mübtədə var, həmçinin xəbər də var. Biz burada nə edə bilərik? Yəni, tamamlıq yoxdur cümlədə. Ona görə tamamlığı əvz etmək üçün bu ilə votu götürə bilərik. Yəni, cavabımız 1-3 qalır, C variantı. Həmçinin məna da baxa bilərik burada. Deyir, onlar başa düşdülər ki, mən nəyi nəzərdə tuturam? Onlar başa düşdülər ki, mən kimi nəzərdə tuturam? Bu şəkildə olmalıdır. 19-cu sualda uzlaşmadır, mütədə xəbər uzlaşmasıdır. Burada biz David-ə baxmırıq, yerlikdən sonraya baxırıq. Çünki David-in valideynlərdən söhbət gedir deyə cəm olduğuna görə biz burada tək xəbərlərə çıxmalıyıq. 2 ilə 3-ü variantlardan çıxacağımız qalır 1-4, yəni A variantı. 20-ci sual mənadır, mənaya baxmalıyıq. Demək,
A variantında deyir ki, diqqətini nəyəsə vermək. Bu concentrate olacaq. Yəni 3-ə A variantı gedir, digər variantlara çıxırıq. Daha sonra burada baxırıq ki, resist təqdim etmək, yəni bu da prevent önləməklə sinonim kimi gedə bilər. Yəni 1-ə B götürürük. Cavabımız A variantı qalır. Entity-yi də necə tapırıq? Burada amusing ilə uyğunlaşdıraraq. Yəni definitionları bu şəkildə tapsanız daha asandırlar. 21-ci sualda strength sözünü sinonim soruşur. O da olacaq burada power, yəni güc bu şəkildə. Burada da söz bazamız olmalıdır. 22-ci sualda British Britanlar deyir deyə biz burada artikel götürmürük qarşısında. Ona görə A, C, E variantı çıxır. Daha sonra Washington da ölkə olduğuna görə, yəni bunun qarşısında işlətməyəcəyimiz qalır B variantı. 23-cü sualda Simon isimlər soruşur. Simon deyəndə sayılan isimlər sizə daha rahat olar. Clothes istisna sayılanın içərisində də çıxırıq. Həmçinin ideya da sayılır. D variantında polis cəmisini topluluğu çıxırıq. D variantında külək də sayılır. Wind. Ona görə cavabımız qalır. C variantı. 24-cü sualda demək, mürəkkəb tamamlıqda 24-cü sual. Baxırıq ki, burada 2 var. Tamamdan sonra 2 gəlibdir. Ona görə biz burada, yəni 8-ləri çıxmalıyıq. 8 fiili çıxmalıyıq. Bunlar hansılardır? Late idi, make idi. Yəni keçmişi made burada. See so keçmişidir. Watch da watching keçmişidir. Cavabımız qalır da yenə C variantı. 25-ci sualda baxırıq ki, burada very isim deyil deyə biz burada isim çıxmalıyıq. Çünki isimdən sonra isim işlənməlidir. Və həmçinin it veri yox, it is veri olmalı deyə bunda çıxır, A və E variantdan çıxırıq. İkinci tərəfdə isim olduğuna görə biz burada yəlik götürməliyik. Cavabımız qalır B variantı. 26-cı sual bağlayıcıdır. Burada mənaya baxmalıyıq. Deyir ki, mənim qonşum bura gəlir, ona bir qədər un ver. Deyir ki, yəni burada necə götürə bilərik? Əgər deyir, qonşum bura gəlsə, yəni C variantı uyğun gəlir. Ona bir qədər un ver, C variantı düzdür. Yəni burada tərcümə lazımdır. 27-ci sualda deyir ki, Mr. Smith burada bol, yəni kasalar düzəldirsə, demək bu dulusçudur, o da D variantıdır. Doktor həkim, pilot, pilot, lider, lider, biri lawyer də vəkil deməkdir. Yəni burada söz bazamız olmalıdır. 28-ci sualda yəlik soruşur. Yəlik işləmə qaydasını bilsəz daha asan tapa bilərsiniz. A variantı da got olmaz deyə çıxırıq. B variantında uzlaşma yoxdur. Zətlə eləfənsə uzlaşmır. C variantında cümlədə xəbər yoxdur deyə çıxırıq. Yəni yəlik deyil, özü xəbərdir. İndiki dokument zamandır deyə. D variantına baxsaq, xəbərimiz var. Bu da ola bilər. E variantı niyə səhvdir? Çünki burada S apostrof S şəklində yazıbdır. Səhvdir. Demək cavabımız qalır D variantı. 29-cu suala baxsaq. Demək burada nədir? Bu don't cümləmizdə don't görür, inkardır. İnkar olduğuna görə təsdiqlər çıxmalıyıq. Sualları çıxırıq, true çıxırıq. Həmçinin E variantını çıxırıq və burada don't olduğuna görə biz burada yəni oxşar, yəni köməkçi olmalıdır deyə D variantı düzdür. C variantına baxırıq ki, köməkçi yoxdur. Ona görə C variantı səhvdir. Cavabımız 29-da D variantı. 30-cu sual tag question, yəni harici sualdır. Bundan da bir tərəf təsdiq, bir tərəf inkar olmalıdır. Baxırıq ki, birinci tərəf təsdiqdir, ikinci tərəf inkar olmalıdır deyə cümlədə variantlarda təsdiqləri çıxmalıyıq. Ona görə D variantı çıxır və burada baxırıq ki, köməkçimiz, yəni görmürük, köməkçi olmadığına görə dudazını ifadə etməliyik. Ona görə tokenin formalarını çıxırıq, B və C variantı çıxır. Və burada Z ilə it arasında qalırıq. Baxırıq ki, cümləmizdə ismimiz təkdir, newsdur. News tək olduğuna görə əvəzi it olar, yəni Y variantı. Bu qədər. Nəticələrinizi qeyd edə bilərsiniz. Komment bölməsində, şərh bölməsində qeyd edə bilərsiniz. Uğurlar. Suallarınızda, yəni yaza bilərsiniz orada. Təşəkkür edin izlədiyiniz üçün. İnşallah daha yaxşı nəticələrinizi görərsiniz.